بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. الحمد لله الذي جعلنا من المتمسكين بولاية علي بن أبي طالب بل أئمة عليهم السلام. حمد olsun Allah'a ki bizleri Ali vilayetine ve imamlarımızın vilayetine sarılanlardan qərar verdi, bizləri mühübbini Əlidən və şiəyan Əlidən qərar verdi. İmam Sadiq əleyhissalam buyurdu ki, elə ki qiyamət günü gəlib çatar, ərşidən bir nida gələr. Hana Allahın yer üzündə olan xəlifəsi? İzə kənə yevmul qiyamə nada munadin min butunan il arş aynə xəlifətullah fi arzi feyəqumu Davudun nəbi əleyhissəlam. Bu nida gələndə Davud peyğəmbər durar ayağa. Davud peyğəmbər də Allahın yer üzündə olan xəlifəsi olub, peyğəmbər olub. Davud peyğəmbər ki ayağa durar, ona nida gələr ki, ya Davud, bizim qəstimiz sən döyürsən. Fəyətin nida min indillahi əzzə və cəl ləsna iyyaki əradna və imkumtə lillahi xəlifətə. Baxmayaraq ki, Davud, sən də Allahın xəlifəsisən, amma bizim qəstimiz, qərəzimiz sən döyürsən. Sümmə yunadi saniyətən əynə xəlifətullahi fiyə ardı. Yəqumu əmirul müminin Əli ibn Əbi Talib əleyhissəlam. İkinci dəfə yenə Allah tərəfindən nida gəlir. Hardadır Allahın yer üzündə olan xəlifəsi? Bu dəfə Mövlamız, ağamız, rəhbərimiz əmirul müminin Əli ibn Əbi Talib durar ayağa. Fəyətin nida min qibəlillah əzzə və cəl yav məşələl xəlaiq. Allah tərəfindən bir nida gələr. Ey mənim məxluqatım, haza Əli ibn Əbi Talib xəlifətullahi fi arzi və hüccətuhu alə ibadi. Ey güruhi xəlaiq, ey mənim məxluqatım, bu Əli ibn Əbi Talibdir. Allahın yer üzündə olan xəlifəsi, Allahın yer üzündə bəndələrinə olan hüccəti. Fəmən təəlləqə bi həblihi fi darü dünya fəl yetəalləq bi həblihi fi hazəl yəvm liyastazi'ə bi nurihi və liyəttəbi'əhu ilə dərəcətül ülə minəl cina. Hər kəs dünyada yaşarkən Əlinin ipinə sarılıbsa, Əli ipindən yapışıbsa, Əlini özünə imam bilibsə, Əlini özünə rəhbər bilibsə, bugünkü gündə də qiyamətin bu həvlü vəla günündə onun ipinə sarılsın, ta ki Əlinin nuru ilə işıqlansın və onunla beşliyin yuxarı dərəcələrinə getsin. İmam Sadiq əleyhissalam buyurur, bir güruh insan durar ayağa. Qal fəyəqumu unasin qəd təəlləqu bi həblihi fi dünya fəyəttəbiunəhu iləl cənnə. Bir güruh insan durar ayağa, olar ki, dünyada yaşarkən Mevla Əlini özlərinə imam bilmişdilər, Əli damənindən yapmışdılar, Əlini özlərinə rəhbər imam bilmişdilər, o həzrətin dalıcan düşərlər, yollanarlar behiştə, Mevla Əlinin vəsiləsi ilə daxil olar behiştə. Belə bir zamanda Allah tərəfindən nida gələr ki, hər kəs dünyada hər kimi özünə imam bilibsə, bugünkü gündə küsün onun dalıcan, o hara getdi, o da onun dalıcan. Belə bir zamanda dünyada olan o azğın rəhbərlər öz dalıcan gələnlərdən axirətdə bizarlıq edərlər, elə ki əzabı görərlər, elə ki görərlər səadətin səbəbləri əllərindən çıxdı,
Bəli. Öz dalıca gələn ardıcıllardan bizarlıq elərlər, uzaqlaşarlar. Bunu görən onların ardıcılları deyər, ey kaş, dünyaya bir daha qayıda biləydik və o zərə ki, onlar bugün bizdən burada uzaqlaşırlar, biz də onlardan uzaq gezəydik. Heyhat ki, bu arzu heç vaxt öz yerini almaz, artıq son peşmançılıq fayda verməz. Ey Əli şiəsi, öyün özvə ki, Əli kimi Mövlan, Əli kimi düzgün rəhbərin var, Əli kimi imamı var ki, inşallah qiyamət günü səni aparıb salacaq behiştə. İlahi, bizləri Əli məhəbbəti ilə yaşat və Əli məhəbbəti ilə öldür. İlahi, amin. Və salamu aleykum və rəhmətullahi və bərəkatuhu.